Zəngilan rayonunda yaradılmış Azərbaycan-Türkiyə birgə layihəsi olan aqroparkdakı malqara Laçın rayonuna yaylaqlara aparılıb. Təxminən 6000 baş angus cinsli heyvanlar burada təbii otlaqlarda 6 ay saxlandıqdan sonra yenidən Zəngilana qaytarılacaq. Qeyd edək ki, 2022-ci ildə birinci mərhələsinin açılışı olan aqroparkda ətli heyvandarlıq əsas istiqamətdir. Bununla yanaşı Zəngilan və Qubadlı rayonlarında arpa, buğda və qarğıdalı da əkilib.